Salam dostlar, bugün sizlərə çox gözəl panoraması olan iki tərəfli yarı yer çəkən mənzil təqdim edəcəm. Videoya keçməzdən öncə kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Gəlin, vaxt itirmədən keçək, mən sizə mənzilin təqdimatına başlayayım. Deməli, mənzilimiz 85 kvadrat, qanuni 2 otaqdır, iki tərəflidir, yarı yer çəkən mənzildir və çox gözəl baxışı var, önü açıqdır hər iki tərəfdən. Yəni, çox super baxışı var, mən sizə buradan göstərim. Qabağı açıq bir mənzildir, bu tərəfdən görürsünüz və keçəcəyi digər tərəfdən də mən sizə göstərəcəm mənzili. Və biz hal-hazırda zaldayıq və kvadrat bir proyekti var mənzilin, onu da qeyd edeyim və zal da çox geniş və kvadrat bir zaldır. İstədiyiniz mebel dizaynını verə bilərsiniz, əsas məsələlərdən biridir. Təmirli mənzildir, qazlı kupçalı binadadır və qazlı kupçalı mənzildir. Keçək mənzilin digər sahələrini. Və onu da qeyd edeyim ki, əziz izləyicilər, mənzildə hal-hazırda işıq yanmadığına görə biraz qaranlıq ola bilər. Bu baxımdan bu səfər bizi üzrə sayarsınız. Hal-hazırda mənzilin dəhlizindən sizdən başlayayım bu tərəfə. Deməli, girişə keçsik. Girişdən sol tərəfdə sanuzeldir. Böyük, belə deyə, zaldır. Və buradan isə keçirik, bizi mətbəx qarşılayır. Ancaq bu əvvəllər necə olub? Mənzil sahibi sonradan dəyişib. Bu hissədə belə divar olub və qapı girişi olub mətbəxə ayrıca. Sadəcə olaraq mənzil sahibi genişlik olsun deyə evdə bu zalın mətbəxin divarını söküb və belə bir genişlik yaradı və bu həqiqətən də çox gözəldir. Mənzil belə deyək də böyük bir növ. Və mətbəxdən də özünün balkona çıxışı var. Bu gördüyünüz mətbəx mebeli burada hazırdır, yığılıdır. Və özünün də balkonu var. Bu hissədən də panorama, bu zaldan baxan baxışıdır və keçəcək yataq otağına da oradan da sizə göstərəcəm baxış. Mətbəx çox genişdir, həddindən. Ümumiyyətlə, ev 85 kvadratdır, qanuni 2 otaqdır, yəni, çox geniş bir evdir və proyektdə heç bir tikə yol verilməyib. Maksimum səviyyədə bütün, belə deyək də, kvadratlar otaqlara verilib. Və bu hissə mənzilin yataq otağıdır, kvadrat bir daha qeyd edirəm, geniş, çox geniş, ümumiyyətlə, otaqlar çox genişdir və bu hissədə zal, mətbəx və yataq otağının bu hissəsi eyni istiqamətdədir və gəlirik bu tərəfdən də baxaq. İkinci baxışıdır mənzilin. Bu hissə isə baxır dəniz tərəfə, bulvar tərəfə olan baxışıdır. İki tərəfdən də mənzilin önü açıqdır və çox gözəl baxışı var həddindən artıq. Yəni qabağını heç bir bina kəsmir. Bu baxımdan yəni çox belə deyək, çətin tapılan proyektlərdəndir və mənzillərdəndir. Keçək yavaş-yavaş mən sizə son məlumatları deyim və videonu yekunlaşdıraq. Deməli, mənzilimiz yeni yasamalda yerləşir. Qismət Şadlıq Sarayı yaxınlığındadır. 85 kvadrat, qanuni 2 otaqdır və proyekti də mən sizə göstərdim. İki tərəfli baxışı var, yarı yer çəkəndir, yarısı kvazno gedir. Bir baxışı bulvar tərəfə, şəhər tərəfədir. Bir baxışı da sizə göstərdi burada. Jasmin yaşayış kompleksidir bu gördüyünüz. O bu hissəyə baxır və gördüyünüz kimi qabağı boydan boy açıqdır. Proyekt idealdır, kvadrat bir proyektdir. Bütün otaqlar kvadratdır və çox genişdir həddindən artıq. Yəni, bazarda, belə deyək, çox çətin tapılan proyektlərdəndir həddindən artıq. Mərtəbəsi 17 mərtəbəli binanın 12-ci mərtəbəsindədir, əziz izləyicilər. Qazlı kupçalı binada yerləşir və mənzilin də kupçası əldədir, sənədlər qaydasındadır. Qazlı kupçalı mənzildir. Və bu mənzilin mənzil sahibi tərəfindən verilən təklif 113 min manatdır, əziz izləyicilər. Gördüyünüz bu mənzilə sahib olmaq istəyirsinizsə, 113 min manat mənzil sahib tərəfindən təklif verilir. Belə, əziz izləyicilər, bizi izlədiyiniz üçün təşəkkür edirik. Kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Və bu mənzillə bağlı əlaqə saxlamaq istəsəniz, aşağıda verilən nömrə ilə, belə deyək, əlaqə saxlayarsınız. Sağ olun, minnətdaram sizə.